Salamlar, hamınızı hoş gördük. Bugünkü video ərzində belə bir maraqlı təqdimatın necə hazırlana biləcəyinə baxırıq. Yeri gəlmişkən bu bir kimya videosu deyil. Yəni bu, belə deyək də, şirkətdəki təlimlərlə bağlı hazırlanmış bir videodur. Bilirəm, yəni şagirdlər də bunu ola bilsin ki, izləyirlər. Bu sizin üçün deyil. Yəni bu, başqa bir mövzuda hazırlanmış videodur. Yəni baxmaya bilərsiniz, başdan bunu deyim. Və təlimçilər üçün və həmçinin də təlimdə iştirak edən müdavimlər üçün hazırlanmış videodur. Burada məsələ nədən ibarətdir? Baxın, burada kənarda ikonlar var. Əgər mən bu ikonların hər hansı birini klikləsəm, bu zaman yeni bir səhifə açılır və bu şəkildə müxtəlif belə deyək də, animasiyalarla o səhifə bizə təqdim olunur. Məsəl üçün, üçüncünü vursam əgər, baxırsınız mı, üçüncüdə də kimyəvi xassələr göstərilir. Məsəl üçün, qayıdıb təzədən birincini vursam, kəşfi və adlandırılmaz. Yəni, səhifə ilk dəfə açılanda başlıq başqa cür gəlir, amma növbəti dəfələrdə artıq başlıq başqa cür gəlir. Yəni, bu cür gözəl bir təqdimatın PowerPoint proqramında necə hazırlanmasına baxırıq və bu işi mərhələ-mərhələ, yəni addım-addım göstərəcəyim üçün video bir xeyli uzun ola bilər. Ona görə vaxt itirmədən gəlin başlayaq. İlk öncə bunun strukturu üzərində qısa şəkildə məlumat verim. Ola bilirsin ki, kimlərsə PowerPoint haqqında yetərincə məlumata sahibdirlər və onlar videonu detallı izləmək istəmirlər. Onlar üçün qısa məlumat verim. Yəni, burada əsas elementlər nədir? Yəni, bu nədən ibarətdir? Nədən qurulub? Belə başa düşək. İlk öncə burada biz bunun nədən qurulduğunu görmək üçün bunu biraz qırağa çəkməliyik. Bura fikir verirsinizsə, burada bir ağ panel var. Bu panel animasiya effektləri ilə bu, belə deyək də, kimyəvi xassələr yazısının altına gəlir və o kimyəvi xassələr yazısı da orada başqa bir effektlə nümayiş olunur. Yəni, bura bu iki elementdən ibarətdir. Bu bir hissədə isə fikir verin, bir dənə uzun düz bucaqlı var və bu uzun düz bucaqlı yuxarı aşağı doğru hərəkət edir. Yəni, bu uzun düz bucaqlının burasında bir boşluq var, fikir verirsinizsə. Bu boşluq gəlib hər hansı bir ikonun qarşısına çatanda həmin ikonda qabağa çıxır. Yəni, misal üçün, bu ikon əvvəl, belə deyək də, buradaydı. Bu boşluq gəlib ona çatanda o çıxır qarşıya və belə bir mənzərə yaradır. Və bu qarşıya çıxanda təbii ki, bu hissələr də olmur. Yəni, bunlar silinir. Yəni, fikir verirsinizsə, hər ikonun bir, belə deyək, tünt variantı, bir də açıq variantı var. Burada ola bilsin ki, sizə ən çox təəccübləndirən, ən böyük problemə salan bu düzbucaqlığın özüdür və onun üzərindəki bu, belə deyək də, boşluqdur ki, bunu necə formalaşdırmışıq. Yəni, əsas bunları biləndən sonra işləyəcəyiniz menüləri də deyim. İlk öncə Insert menüsündən bizə Shape lazım olacaq. Shape-lərdən istifadə edəcəksiniz. Insert menüsündən Icon lazım olacaq. Bu ikonaları tapmaq üçün buraya keçəcəksiniz. Ondan sonra buradan bizim deməli Shape Format menüsündən bu hissədən Merge Shapes bölməsi, bir də ki Rotate bölmələri aktiv olaraq istifadə olunacaqlar. Və slaydın özündən də gördüyünüz kimi slayd üç rəngdə hazırlanıb, yəni göy, qırmızı, yaşıl və Azərbaycan bayrağının rənglərinə uyğun olaraq formalaşdırılıb. Bu şəkildə qeyd elədik. Gəlin indi detallarına keçək. Yəni kimlərsə bura qədər artıq başa düşdülərsə, yəni bunu qura bilərlərsə, buyursunlar, yəni işləsinlər. Bir də bir şey unutduq. Burada transitionlardan da istifadə etdiyimiz transition effekti morphdur. Morfu istifadə etməsəniz ola bilsin ki, sonda işiniz alınmaya bilər. Ona görə də morfada fikir verməyinizi istəyirəm. Və gəlin artıq sıfırdan başlayaq. Yəni görək bu məsələni biz necə həll edirik? Yəni ki, bu təqdimat necə ərsiyə gəlib bu mənada? Ctrl-C-V deyək və bir slaydın bura kopyasını çıxaraq və slaydın kopyasını, gəlin kopyasını çıxarmayaq ən yaxşısı. Yeni slayd yaradaq, new slide. Ağappaq tərtəmiz bir slayddır burada. Bu slayd hər hansı bir rəngdə olmalıdır. Rəng çalarları bilirsiniz, yəni müxtəlif rənglərdə elə bilərsiniz. Misal üçün, bunun ən yaxşı yolu color pattern dediyimiz metoddan istifadə etməkdir. Misal üçün, yazaq ki, color pattern. Palet ya da pattern ya da palet. Burada müxtəlif paletlər var. Bu paletlər bir-birini tutan, yəni bir-birinə uyğun gələn rənglərin kombinasiyalardır. Misal üçün, burada mən slaydımın səhifələrini 3 fərqli rəngə boyamaq istəyirəm. Yəni bir-birinə yaxın olan 3 fərqli rəng. Misal üçün, bu çox tünddür. Gəlin, belə qısa şəkildə pinkin çalarlarına baxaq. Pinkin, yəni, müxtəlif çalarları var. Öz təqdimatlarınızda müxtəlif rənglərdən istifadə edə bilərsiniz. Deməli, Colored Ideas, misal üçün, ideyalarına baxaq. Bir palet götürsəydik, başlayardıq, yəni, təqdimatımızı yığmağa. Burada bir çoxları var. İndi bilməyəm, indi mən hansını seçim. Misal üçün, bura gəldik, burada paternalar var. Burada aşağıda da müxtəlif paternalar var. Gəlin, bu paternaları açıq və bunların içərisindən bir dənəsini götürək. Yəni, slaydımızın hər səhifəsi hansı rəngdə olacaq. Misal üçün, bu birinci pis deyil. Bu paternadan istifadə eləmək olar. Rəngləri yaxşıdır. Bu ekranın bu hissəsini götürək. Bu şəkildə Ctrl-C
və bunu gətirək öz PowerPoint slaytımızda buraya yerləşdirək Ctrl V. İndi bilərsiniz ki, bu nə üçündür, indi görəcəksiniz. Deməli Ctrl C V və burada neçə rəng var? 3 4 5 rəng var. Mən neçə səhifə yaratmışam? 1 2 3 səhifə yaratmışam və Ctrl V 4 və bu da 5. İndi burada nə edirik? Baxın, sağ düyməni vururuq. Bundan sonra format background, bunu böyük etmək ki bilirsiniz. Burada solid fill-in içərisindən pipet qanı götürürük və bu səhifəni boyuyuruq birinci rəngə. Bu getdi. Keçirik ikinciyə, sorry, burada ikinci. Burdan da yenə solid fill, yenə pipet qanı götürürük və bu səhifəni də boyuyuruq ikinci rəngə. Bu da getdi. Burdan gəlirik, deməli solid fill, yenə də pipet qa. İndi artıq sizin neçə səhifəniz varsa, bu səhifəni də bu rəngə boyadıq. Və 1, deməli 2, 3, bu 4-cü səhifədir. Bu sarıya bənzər bir rəngdə olacaq. Burdan, nə oldu? Bir-ci dəqiqə, Z. Bunu özünü götürdü deyəsəm. Yox, mən yaxınlaşdırmışam səhifəni. Bəli, bu şəkildə burdan da seçilməli olan rəngimiz. Bir-ci dəqiqə, bunu da seçək. Bu neçənci idi? 1, 2, 3-cü idi. Bundan sonra buna 3-cü rəngini adaptasiya elədik və bura gəldik. Buna da biz adaptasiya elədik. Deməli, bu rəngi və nəhayət sonuncuya da gətirdik. Deməli, adaptasiya elədik sonuncu rəngi. Vəsio. Ondan sonra hər bir slaydın içərisindəki paternaları artıq silə bilərik. Yəni, artıq səhifələr rənglərini bu paternalara mənim ehtiyacım yoxdur. Bunların hamısını çıxartdıq. İndi gəlirik əsas məsələyə. Bizim burada neçə rənglənmiş səhifəmiz var? 1, 2, 3, 4, 5 səhifəmiz. Deməli, bizə 5 dənə də ikona lazım olacaq. İkonalar və dairələr lazım olacaq. Yəni, hər səhifəyə bir ikonanı vermək üçün. Bir dənə dairə çəkək burada. Dairəmizin rəngini açıq eləyək ki, dairəmizi rahat görək. Açıq, ağ rəng. Ondan sonra outline-ı söndürək. No outline, kənarlar olmasın. Ondan sonra sağ vuraq, shape and reposition-a gələk. Buradan isə bunun position-larını 3-3 pis deyil. Əslində, istəsəniz 2-5 deyə bilərsiniz. Misal üçün, mən 3 eləyirəm və heç də narazı qalmıram. Ekranda slaydın görünməsi baxımından 3 heç də pis deyil. Gözəl görünür, amma istəsəniz 2-5-2-5 deyə bilərsiniz. Yəni, bu sizin seçiminizdir. İndi burada fikir verməyinizi istədiyim bir şey var. Bunlardan məndə bir neçədən olacaq. Ona görə bundan Ctrl-C, V-V-V 5 dənə çıxaraq. Bu 5 dənə çıxartdığımızı indi düzməliyik ard-arda. Burada da deməli ən yaxşı variant neçə oldu? 1, 2, 3, 4, 5. Ən yaxşı variant alignment-dən istifadə etməkdir. Burada align hissəsinə gəlirsiniz. Misal üçün align center mərkəzə və bir dənə də align edirsiniz. Misal üçün burada da align middle hamısı mərkəzə. Bu mənə sərf eləmədi, çünki hamısı mərkəzə olmağı şey deyil, düzgün deyil, Ctrl-Z. Burasını artıq özüm verməliyəm, yəni burada o mənə kömək eləmədi. Bunu bu şəkildə düzüb, sonra o align variantına istifadə edə bilərəm. 2, deməli 3 və bu da 4, bu da 5. Aha, indi burada bunları mən uyğun yerlərə yerləşdirmək üçün biraz bunlara yaxınlaşmalıyam. Niyə yaxınlaşıram? Shift-Ctrl-F1. Bəli, bunlara niyə yaxınlaşıram? Çünki yuxarıdakı və aşağıdakı, misal üçün, eyni bir xətt üzərində olmalıdır və bunu etməyin ən yaxşı variantı, mən sizə belə bir şey deyim, bunları buradan götürmək və sarı fonun üzərinə qoymaqdır. Çünki orada xətlər qara olduğu üçün sarı fonun üzərində siz bunu daha rahat işləyəcəksiniz. Misal üçün, baxın, buraxdım bunu bu şəkildə, bu bunu gördü. Mənə yuxarıdakı və aşağıdakının bir-birini, belə deyək, daha hansı məsafədə durmağı daha maraqlıdır. Misal üçün, baxın, bu aradakı xətlərə baxıram ki, yəni bir-biri ilə eyni məsafədə dayansınlar və bu da bu şəkildə yuxarıdakilərlə eyni məsafədə dayandı və keçdiyi onun altındakinə bu da, baxın, yuxarıdakilərin hamısı ilə eyni məsafədə dayanmalıdır. Baxın, indi dayandı və bu şəkildə bu da hamı ilə eyni məsafədə dayandı. İndi bunu belə eləyəndən sonra siz əgər Shift-Ctrl-F1 alignment-i seçsəniz, bu zaman həmin o istədiyiniz align effektini ala bilirsiniz. Align center və salam, yəni hamısı align olundu. İndi bunların xarici kənarlarını kəsmək istəyirəm. Shape format, outline, no outline, yəni qıraqları olmasın bu şəkildə. İndi bunların hərəsinin içərisində bir dənə ikona yerləşdirmək lazımdır. Lakin bunlar qaçmasınlar deyə mən bunları qrupirovqa eləmək istəyirəm. Hələlik qruplaşdıraq, qoyaq burada qalsınlar. Bax belə, gözəl. Bunu da bir şəkildə biraz qırağa verdik. İndi bunların hər birinə bir ikona uyğunlaşdırmaq lazımdır. Baxın, biz burada da eyni məntiqlə işləmişik. Yəni, bu ikonalar müxtəlif ola bilər. Buradan insertə daxil olursunuz. Insertdən sonra, deməli, icons. İkonlarda, misal üçün, gəlin fənlərə görə yazaq. Misal üçün, science yazaq. Müxtəlif fənlər olsun.
Science. Bəli. Science-də, məsəl üçün, science-dən gələn müxtəlif fənlər var. Məsəl üçün, bir dənə biologiya götürək. Məsəl üçün, bir dənə fizika götürək. O dolu olan hardaydı? Bir de burada fizika. Bir dənə kimya gəlin götürək. Məsəl üçün, bir dənə kimya. Bir dənə psixologiya, məsəl üçün, götürək. Neçə oldu? 1, 2, 3, 4. Bir dənə də kompüter elmlərindən götürək. Və olsun belə. Insert 5. Məsələn. Bu 5 dənə ikonumuz, 5-i də gəldilər, düşdülər bura. İndi burada daha yorucu bir iş bu ikonların hər birini bunların içərisində yerləşdirməkdir. Bu da biraz yorucu və bezdirici ola bilər, amma lazımdır. Məsəl üçün, biologiyanı gətirdik, buraya yerləşdirdik. Bu psixologiyanı gətirdik, buraya yerləşdirdik. Məsəl üçün, kimyanı gətirdik, buraya yerləşdirdik. Bunu gətirdik, yerləşdirdik bura və bunu da gətirdik, yerləşdirdik bura. Və bu şəkildə gözəl oldular. İndi baxın, məndə gördüyünüz kimi bunlardan iki nüsxə var. Yəni, bir nüsxələri solğundur, bir nüsxələri açıqdır, belə deyə bilərik. Bu zaman nə olur? Deməli, bu zaman belə bir şey olur ki, siz bunların hamısını seçirsiniz bu şəkildə. Əvvəlcə, alignment, deməli, shape format hardadır. Graphic format, deməli, alignment, align center. Belə hamısını mərkəzə align elətdirirsiniz, hamısı mərkəzə dayanır. Və ondan sonra bunların bir nüsxələrini alırsınız. Yəni, hər birindən bir nüsxə götürürsünüz. Bu şəkildə Ctrl-C, Ctrl-V bir nüsxə götürdük və qoyduq bu nüsxələri də bu şəkildə qırağa. İndi baxın ki, o gələn nüsxələr o köhnələri ilə eyni məsafədə dayansın. Və sınav bu şəkildə, bu da gözəl. İndi burada fikir verirsinizsə, arxadakilər daha tünddür, öndəkilər daha solğundur. Yəni, bu məntiqi biz burada da gözləməliyik. Bunların hamısını seçək, rəng çararlarını bir balaca solduraq. Buradan fil hissəsindən daxil olaraq, misal üçün, biraz solğun belə bir rəng seçək. Və bu da gözəl. İndi bunların hamısını bir yerdə götürürük, hamısını bir yerdə və bunu ekranın arxa hissəsinə doğru biraz sürüşdürürük, yəni hamısını. Bu dəqiqə mənim kompüterim can verir, çünki həqiqətən də ağır bir iş görür. Orada bir neçə obyektin eyni vaxtda reposition edir. Belə, bu şəkildə bunları buraya yerləşdirdik. Yəni, tüntlər, belə deyək də, belə deyək, halqanın içində olanlar arxada qaldı, halqanın içində olmayanlar öndə qaldı. Bu şəkildə bunun rəngini biraz daha, misal üçün, mən dəyişdirmək istəyirəm, biraz daha belə açıq bir şeylər qoymaq istəyirəm və belə. İndi bizə lazımdır, baxın, bu, belə deyək də, düz bucaqlı. Bu düz bucaqlı məsələsi nədir? Əslən, çox sadə bir şeydir bu düz bucaqlı. Sadəcə bildiyiniz, yəni, ad üstündə bir dənə düz bucaqlıdır. Sadəcə bu düz bucaqlının bir unikallığı var, hələ ki, bunu ağ eləyək. Bu düz bucaqlının bir unikallığı var ki, buna send to back, arxaya göndərək bunu. Bu düz bucaqlının unikallığı ondan ibarətdir ki, bu düz bucaqlının üstündə bir kəsik var, yəni oyuq. Və böyük ehtimal ki, hamımızın ən böyük problemi o oyuğun ora necə atılması. Çünki elə bir figur yoxdur burada. Gəlin, indi bu məsələni aydınlaşdıraq. Baxın, bunu bir balaca belə açım və bunu da bir şəkildə belə eləyim. Baxaq, görək, məncə. Gözəldir, yəni yerlərindədirlər. İndi bunun uzunluğunu dəyişdirmək istəyirəm. Shift-i basıram, shift-lə bunun sağını, solunu, uzunluğunu dəyişirəm. Niyə uzun eləyirəm bunu? Çünki bu burada yuxarı aşağı gedəcək və bir ikonun üstünü bağlayıb, başqa bir ikonun üzərini açacaq. Və bunları hazırlayandan sonra bunu mən kənarlarında yeri gəlmişkən no outline qoymaq lazımdır, kənar olmamalıdır. Və bir də fikir verin ki, baxın, bu arxa tərəfdən bəzən çıxır, yəni əsas ekran görünür, görünməsin. Yəni bu şəkildə atın onu əsas ekranın üstünə ki, yəni görünməsin. Belə bir maraqlı bir mənzərə formalaşdırın. Belə, indi isə bizə lazımdır ki, bunun üzərində bir kəsik açaq. Bunun üzərində kəsik açmaq üçün bunu mən rotate eləməliyəm əvvəlcə. Shape format, buradan rotate bölməsinə gəlirəm, rotate 90 dərəcə verdim. Ondan sonra buradan alignment bölməsindən bunu center align eləyirəm. Align middle-də olar, center-də olar. Məsəl üçün, mən burada bunu align center. Yəni, ekranın düz ortasına bunu align edirəm. Align əməliyyatı bitəndən sonra bizə gəlir başqa bir məsələ. İndi ona keçək. Keçimizi alaq ona. Yaxınlaşırıq bura ekrana bu şəkildə. Bu ikonalardan bir dənəsini, misal üçün, baxın, bu kəllə ikonasını gətirir ekranın özünə. Bunu öz, belə deyək də, içərisindəki obyektlə birləşdiririk. Yəni, nə demək istəyirəm? Baxın, burada iki obyekt var. Bax, bunlar hamısı bir-birinə birləşiblər. Bunlar birinci açaq, qrupu ungrup eləyək. Ondan sonra bunu öz içərisindəki obyektlə bir-birinə birləşdirəcəm. Baxın, buradan qrup, qrup. Məsələn, bunlar qruplaşdı. Ondan sonra bunu, fikir verin, bax, bunu
tək olaraq bunu CV eləyəndə bunun bir kopyasını alıb çıxardıram. Həmən səhv qruplaşdırdım, üzr istəyirəm. Mən tam qruplaşdıra bilmədim bunu. Bir dəqiqə, bayaqki kimi qruplaşıblar təzdən. Ungroup, baxın, mən bu ikisini qruplaşdırmaq istəyirəm belə. Və buradan da Group Hero What Group. Vəsəl, indi qruplaşdılar. Vəsəl, o yuxarıdakı hara getdi? Biologiya. Bir dəqiqə baxaq, aha, biologiya yerində. Yine yaxınlaşaq bura. Burada qrup necədir vəziyyət? Bunlar ayrı görünür mü? Görünür. Aha, indi mən bunların ikisini seçirəm və qrupirovka. Haradadır bizim? Sağ düymə və qrup. Qrup. Vəsəl, bunu qrupirovka eləyəndən sonra bunu yerindən kopyalayıram. Yəni, qrup eləyəndən sonra ikisini bir yerdə kopyalayıram. Və bunun bir kopyası mənə burada lazımdır. Yəni, o boşluğu açmaq üçün lazımdır. Bunu gətirirəm bunun düz ortasına. Yəni, baxın, burada orta çox vacibdir. Çünki həmin o, belə deyək də, haşiyə, boşluq, necə istəyirsiniz başa düşün, bu elementin düz ortasında əmələ gəlməlidir. Bunu gətirdik, qoyduq bunun ortasına, ondan sonra bunu belə sağa, sola, yuxarı, aşağı eləyib, bunu bundan alignment eləmək lazımdır ki, bu bunun ortasında dayansın. Və bu şəkildə gəldiyiniz zaman fikir verin, xətlər də mənə göstərir ki, bu ortadadır. Əgər bu xətlər sizdə görünmürsə, buradan deməli view bölməsindən daxil olub, deməli burada fikir verin, guides bölməsini aktivləşdirə bilərsiniz. Deyir ki, show adjustable drawing guides to which you can align objects on the slide. Yəni, başa düşdüyünüz kimi, slide üzərindəki obyektlərin konkret yerini görmək üçün, yəni məndək kimi belə köməkçi xətlər vermək üçündür. Bu şəkildə bunu belə elədik. İndi bizə lazımdır o oyuğu çəkmək. O oyuğu çəkmək üçün mənə bir dənə triangle lazımdır. Shape-ə girirəm, orada bir dənə şey triangle götürək. Bir dənə triangle-larımızı tapaq, bəli. Bu şəkildə bir dənə triangle götürdük və bu triangle bura yerləşdirdik. İndi qalxdıq yuxarı bu triangle-ı, aydın məsələ ki, baş üstə çeviririk. Baxın, bu şəkildə çevirdik tam baş üstə. Yəni, 90 dərəcə fırlatma ilə də eləyə bilərsiniz bunu. Bu şəkildə. İndi deyə bilərsiniz ki, o kəlləmi mən niyə hələ də orada saxlayıram? Çünki bu boşluq o kəllə üçün açılır. Ona görə də o kəllə orada olmalıdır ki, mən bilim görüm. Açdığım boşluq nə qədərdir və belə deyək də hansı formadadır. İndi əgər lazımdırsa, yəni ehtiyac duyursunuzsa, shift-i basıb yenə də kənarlarını bu şəkildə böyüdə bilərsiniz. Bu imkan həmişə var. Bir dən qıraqlarına baxaq görə yuxarı aşağı, bir də bunu həmişə eləyin. Deməli, buradan design bölməsinə, sorry, design yox, bunun öz parametrləri olan shape format bölməsinə daxil olun və buradan bunun outline-ını həmişə söndürün. Yəni, heç bir figurda outline saxlamayın, çünki outline-ların sonra problemi çox çıxır. Və bunu da bu şəkildə gətirdik, yerləşdirdik bura. Yəni, xətlər mənə deyir ki, hər şey okeydir. Mən də xətlərə etibar edirəm və bunu buraxıram. İndi, burada əsas məsələ bu üç bucaq, bu düz bucaqlı üzərində özünə uyğun formada boşluq açacaq. Bunu açacaq, bu gözəl. Amma birinci, mən bunu deməli, Send to back yox, bring to front edirəm ki, görüm o boşluğu açandan sonra bu burada necə dayanacaq. Görəm ki, biraz yaxşı deyil. Misal üçün, mən istəsəm əgər bunu yuxarıya doğru belə çəkə bilərəm. Görüm, çəkə biləcəmmi? Çəkməliyəm əslində, Ctrl-Z. Aha, və bu şəkildə belə eləyə bilərəm. Yəni, o, belə deyək də, sizin bu üç bucağınızın nə qədər dərində və ya nə qədər dayazda olacağını göstərir. Yəni, istəsəniz, etməyə də bilərsiniz bunu. Amma bu kəllə məsələsinə fikir verin. Yəni, bu kəllə belə deyək də, front. Burada elə dayanmalıdır ki, siz bunu bu şəkildə rahat yerləşdirərsiniz. Məsələn, bu kəllə ortada dayanmayıb. Biraz bunun yerini dəyişdirəcəm. Məsələn, indi əladır. İndi düz ortadadır. İndi başlayaq figurların birləşdirilməsinə. İndi mənim burada iki figuru bir-birinə birləşdirməyim lazımdır. Yəni, bu üç bucaqla, bu düz bucaqla. Bunun içindəki shape format bölməsinə daxil olram, merge shapes-ə daxil olram, subtract deyirəm. Subtract olduğu zaman, belə deyək də, fikir verin, bu iki obyekt birlikdə eyni illər yoxa çıxırlar. İndi intersection da var burada, bu şəkildə formans da var, engagement də var. İndi burada, bilirsiniz, məsələ nədən ibarətdir? Sizin obyektlərinizin tutduğu pozisiyaya görə, misal üçün, bəzi ola bilər ki, siz bunları subtract eləyəndə nəticəni ala bilərsiniz və ya ola bilər ki, union eləyəndə nəticəni ala bilərsiniz və ya combination eləyəndə nəticəni ala bilərsiniz. Misal üçün, məndə nəticə burada alınır. Yəni, nəticə dediyim nədir? Üç bucaq həmin düz bucaqlı içərisində özünə uyğun bir yer kəsir. Rənginin dəyişməsinə fikir verməyin. Rəngi aydın məsələ ki, hər zaman geri qaytara biləcəyiniz bir şeydir. Bundan sonra buradan, deməli, shape formatdan solid fill və təzdən ağ rəng qoya bilərsiniz. İndi, əsas vacib məsələ bunun bu boşluğunun sərt döngələrdən bu cür oval şəkilli döngələrə çevrilməsidir. Baxın, burada gördüyünüz kimi. Bunu necə eləyəcək? Yaxınlaşırıq bura.
Ondan sonra sağ düyməni vururuq. Deyirik ki, edit points, yəni redaktə nöqtələri. Edit pointslərdən birini götürürük, birinci edit pointsimizi. Bundan sonra burada iki dənə əlavə nöqtə açılır. Bu iki əlavə nöqtəyə kontrolla toxunduğunuz zaman, baxın, belə bir şey olur və burada artıq sizin əl səliqəniz məndən təbii ki, daha yaxşı olmalıdır. Mən bərbadam bu işlərdə. Məncə oxşatdıq bir şeyə. Və eyni şeyi burada da edirsiniz. Ona toxunursunuz. Ondan sonra buradan kontrolla basırsınız bunu və bu şəkildə belə maraqlı mənzərə yaradırsınız. Yəni ki, çox oldusa Ctrl-Z vurun. Yəni başqa bir şey edin. Məsəl üçün, belə bu şəkildə. Baxın, indi o artıq sizə qalıb. Və belə bir şey. Buradan da eyni şəkildə eləyək bunu da. Deməli, bunu da tutaq. Belə. Ən çətini buradır. Vsio. Bu şəkildə bunu da belə yerləşdirdik. Və ondan sonra bunu təbii ki, bu kəllə kopya olduğu üçün bu mənə lazım deyil. Və bunu da tezdən fırladıram geriyə. Buradan yenə deyirəm, rotate yerimə şey formatdan daxil olub. Rotate, rotate 90 dərəcə bu şəkildə özdə fırlada bilərsiniz. Və fırlatdıq, gəldi, oldu, gözəl. İndi bunu öz əvvəlki yerinə qaytaraq, qaytardıq bu şəkildə. İndi burada tək eləməli olduğumuz şey nədir? Burada təbii ki, özünüz əlavə effektlər də verə bilərsiniz. Bunu geriyə qaytaraq. Back. Bəli. Burada artıq tək etməli olduğunuz şey nədir? Bu figurlara, belə deyək də, şeylər vermək. Yəni, gipersisilkalar vermək. Gipersisilkalar niyə verirsiniz? Sağ düyməni basırsınız əvvəlcə, link. Misal üçün, bu neçənci slayda gedəcək? Buradan deyir ki, bir dəqiqə, bu dokumentin içindəki birinci slayda. Yəni, kimsə bunu vursa, bu birinci slayda açacaq. Bu hara gedəcək? Bu gedəcək link, document, slide 2, bu gedəcək slide 2-yə. Bu ara gedəcək, deməli, slide link, deməli, slide 3-ə də bu gedir, ok. Və bu ara gedir, bu da gedir, deməli, document, link, slide 4 oldu bu, bəli, bu da 4, ok. Və bu da ara gedir, link, buradan da gedir, slide 5. Ay, I'm sorry. I'm so so sorry. Mən hamısını səhv yerləşdirdim. Niyə səhv yerləşdirdim? Çünki başdan mənim slaydlarım 1-2-3 var idi. Onu görə də mən əslində 4-5-6-dan yerləşdirməliyəm. Bu məsələyə mən heç fikir vermədim. Bir dənə Ctrl-Z-Z-Z-Z-Z bir dənə də Y-Y eləyək. Aha. Bu məsələyə mən heç fikir vermədim. Deməli, mənim birinci dediyim slayd əslində 4-cü olmalıdır. Bu məsələləri siz də fikir verin. Əgər bir neçə şey işləyirsinizsə. Baxın, bura 4-ü qoymalıyam. Əslində 4. İndi buna qoymalıyam 5-i, 4 orada bu 5, bu gözəl. Buradan da bunu göndərməliyam 6-ya, link, bu da olmalıdır 6-da, ok. Və bu da olmalıdır, deməli 7-də, 7, bu da ok. Və bu da olmalıdır 8-də, deməli link, slide-ımız 8. Əssalam, ok. Hər birinin özünün gedəcəyi yer hazırdır. Yəni, bizim əsas, belə deyək də, dəzgahımız, necə deyirlər, ustanovkamız hazırdır. İndi etməli olduğumuz tək şey, bunu bu şəkildə kopyalayırsınız, yəni bu hissəni, Ctrl-C və yaratdığınız hər bir səhifəyə bunu yapışdırırsınız. Bax, burada yapışdırırsınız, burada yapışdırırsınız, burada yapışdırırsınız və hamısını yapışdırırsınız. İndi bundan sonra gəlir ən maraqlı hissəsi. Ən maraqlı hissəsi nədir? Yaxınlaşırsınız təzə yaratdığınız slaytlara. Bu boşluğu yerini dəyişdirirsiniz. Misal üçün, bu birinci səhifədir, düzdür mü? Birinci səhifədə bunu silirsiniz. Baxın, bu birinci işiniz, bunu sildiniz. Bu ikonu çəkirsiniz qabağa. Yəni, harada duracaqsa ora. Misal üçün, bura. Belə deyək, çəkəndə fikir verin ki, bunlar ortalı dayansınlar. Çünki onlar ortalı dayananda bu da onu tam şəkildə cover eləyir. Baxın, bunu da çəkirsiniz bunun altına. Bir dənə problem var. Çünki o özü gəldi, öz, belə deyək də, cover-ını gətirmədi. Bir dəqiqə biz bunu birləşdirək özü ilə bir yerdə, qrup eləyək. Qrup, vəssalam. Bunu çəkəcəyik ora və bunu da götürdük qrup halında, gətirdik bura, düz ortasına qoyuruq, bu şəkildə yerləşdirdik. Klaviatura ilə işləsəniz burada daha rahat olar sizə və bunu da gətiririk, qoyuruq, misal üçün, bura. Baxın,
Da onun orada nə qədər qırağa çıxmağına fikir verməyin. Çünki o sizin artıq ekranınızın ölçüsündən və s. hansıldır. Yəni bu şəkildə yerləşdirin bura. Oldu. Keçdik ikinci səhifəyə. İkinci səhifədə bu ikon silinir. Bu ikon qruplaşdırılır. Yəni eyni məntiqlə bu ikon qruplaşdırılır. Bir də burada qrup eləyək. Qrup. Bu qruplaşdırılıb məncə. Bir də ungrup eləyək görək. Hə, qruplaşdırılmışdı. Çünki bunu bayaq mən götürmüşdüm. Ona görə o qruplaşmışdı. Bir də bunu götürək və aparaq. Burayı yenə ortaya qoyaq və bu, belə deyək də, düz bucaqlını sürüşdürək. Bu boşluğu o boşluğa gələcək şəkildə yerləşdirək. Bu şəkildə belə. Və üçüncüdə də eyni məntiq. Buradayıq artıq. Buradayıq. Burada da, deməli, bu silinir. Bu silinir. Bu da işimiz asandır. Bunu gətiririk. Ay, yenə qruplaşma olmayıb. Bir dəqiqə bunu qruplaşdıraq. Qrup. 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 Səhv. Bunu da gətiririk, qoyuruq. Misal üçün, bura. Belə. Bu şəkildə. Gözəl. Yəni, bir dən buna fikir verək ki, bunun nöqtələri bu xətti düz ortasına düşsün. Yəni, hamısı bənzər şəkildə səliqəli olsun. Misal üçün, bunu biraz yuxarı çəkəcəm. Belə. Gözəl. Və burada da budur. Bu solğun olan silinir. Bu düz olan yenə qruplaşdırmaq lazımmış. Qrup və qrup. Bu düz olanda keçir bunun yanına bu şəkildə və bu da bunun düz ortasında dayanır. Dayanandan sonraki siz bunu aydı məsələ keçəksiniz aşağı. Bu şəkildə yerləşdirirsiniz və belə. Yerləşdirdiniz, gözəl. İndi axırıncıda da təbii ki, budur. Bu buradan silinir. Bu qruplaşmayıb, yenə mənə problem yaratmasın. Qruplaşdırdıq. Qrup. Və bu qruplaşandan sonra bunu çəkdik, gətirdik, qoyduq. Bunun ortasına belə. Və bunu da qoyandan sonra təbii ki, bu belə deyək də elementimiz düşür gəlir. Bunun üçün burada düz ortada boşluq verir. Və belə səliqəli olduğuna ümid edirik. Məsələn, da hazır. İndi, deməli, bizim işimiz köhnə slaydlarla qalmadı. Yəni, ilk 3 slaydı. Misal üçün, deyək, mən buradan təzə bir slaydın içərisinə ata bilərəm. Ctrl-X, bunları götürdük. 1, 2, 3, 4, 5, Ctrl-N. Bunların hamısını bıraq. Ctrl-V və formata baxarıq. Misal üçün, bu qalsın burada. Yəni, heç buna dəxilimiz yoxdur. Bizə bu şəkildə yerləşdirdik. İndi keçirik transitionlara. Burada transitiona girirsiniz. Transitionda morphdur bu transition. Apply to all vurursunuz. Yəni hamısını tətbiq edirsiniz. Və müddəti də ki 0.5 qoyursunuz. Məndə köhnə slide üzərindən olduğu üçün yəni bunlar yerindədir. İndi gəlin görək bizim bir problemimiz yoxdur ki. İşləyirmi? Slideshow-a giririk. From beginning. Birinci səhifə yerindədir. İkincini tıkladım. Gəldi keçdi ikinciyə. Üçüncünü tıkladım. Keçdi ora. Dördüncünü tıkladınız, keçdi bura, beşincini tıkladınız, gəldi bura. İndi burada mən biraz səliqəsizliyə elədim. Siz bunu daha, belə deyək də, gözəl eləyə bilərsiniz. Misal üçün, məndə burada fikir verin, bu oyuq daha böyükdür. Yəni, bu dairə ilə oyuq uyğun gəlmir. Siz orada daha səliqəli işləyib, bunu ona daha yaxşı uyğunlaşdıra bilərsiniz. Yəni, bunlar hamısı sizin seçiminizdir. Və burada bir şey də fikir verin ki, yəni bitmir. Yəni, hər zaman siz təkrar-təkrar başqa slaydlara keçə bilirsiniz. Yəni, belə bir gözəl effekt var, baxın. İrəli çəkilir, geri çəkilir və gözəl-gözəl alınır hamısı. Belə, bu qədər. Bu da bizim çox maraqlı bir təqdimatımız idi. Ümid edirəm ki, faydalı oldu. Əgər nəsə əlavə bir şeylər olsa, ehtiyac olsa, videonun altına yazın. Yəni, mən özüm oradan cavablandırıb sizə məlumat verirəm. Belə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.